Xəbər verdiyimiz kimi kanalımızda Göyçay rayon Müzgüllü kənd sakini 4 uşaqlı ananın video görüntüsünü canlı olaraq evinin necə bərbat vəziyyətdə olduğunu sizlere təqdim etdik. Kanalımız Göyçayda Bayraq Meydanında bayrağın dalğalanmamasının şahidi oldu. Kanal olaraq o kadrları lentə aldıq. Belə görünür ki, Mehdi Səlimzadə nəinki xidmət etdiyi əhalisinə, and içdiyi bayrağına belə hörmətsizliyi bunun bariz nümunəsidir ki, o heç kimi heç nəyi saymır. Onu da qeyd edək ki, şikayetçi vətəndaşın bu çıxılmaz və acınacaqlı yararsız evdə yaşamağından kənd icra nümayəndəliyi də xəbərdardır. Cənab Prezidentimiz onları vəzifəyə təyin edəndə bayrağına and içib müqəddəs olan bayrağına hörmətsizlik edən bu icra başçısı haqda tədbir görəcək. Bir daha yüksələn bayraq bir daha enməz olduğunu bir daha öz göstərişləri ilə təsdiq edəcək. Bayrağa hörmətsizlik, xalqına, prezidentinə hörmətsizlikdir. Hörmətli kanalımızın əmək izləyiciləri, gördüyünüz kimi biz bugün Göyçay rayonunda bəzi çəkilişlər həyata keçirdik. Gördüyünüz bu bayraq meydanıdır. Belə görünür ki, Mehdi Səlimzadə bayrağına karşı hürmetsizliği bundan bəllidir ki, xalqına necə xidmət edə bilər? Yani, gözəl bir havadır, ama Azərbaycanın bayrağı nədənsə orada dalğalanmır. Halbuki bu bayraq daimi dalğalanmalıdır. Necə deyərlər? Prezidentimiz məmurları vəzifəyə təyin edəndə hər biri bayrağa and içir, ona sadiq olacağına, vətəninə, xalqına layiqincə xidmət edəcəyinə söz verir. Ama Mehdi Səlimzadə kimi icra başçıları bayrağa ve prezidentimize belə hürmetsizliyidir.